Sən onları Rəbbinə ibadət etməyə dəvət et. Həqiqətən, sən ən doğru bir yoldasan. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil aləmin. Və salatu və səlamu alə əşrəfil ənbiyəyi və mürsəlin. Alə nəbiyyina Muhammedin və alə əlihi və əshabihi əcma'in. Əmmə bə'd, əziz, qiymətli tələbələr. Allah Teala'nın müvəffəqiyyəti, onun yardımı və köməkliyi ilə Qur'an-ı Kerim dərslərimizə davam edirik. Bugün daha növbəti iki hərfin fə və qaf hərfinin kəlmənin əvvəlində, ortasında və sonunda yazılış şəklini öyrənəcəyik. Dəyərli tələbələr, həm fə hərfi, həm də qaf hərfi kəlmənin əvvəlində yazılan zaman özlərindən sonraki hərf ilə birləşirlər və bu qaydada yazılırlar. Özlərindən sonraki hərf ilə birləşirlər və bu qaydada yazılırlar. Həm fə hərfi, həm də qaf hərfi özlərindən sonraki hərflə birləşdilər və bu qaydada dəyərli tələbələr yazıldılar. Sanki hər iki hərfin baş hissəsi yazıldı. Kəlmənin ortasında gələn zaman isə həm fə hərfi, həm də qaf hərfi özlərindən əvvəlki və özlərindən sonraki hərf ilə birləşirlər. Özlərindən əvvəlki və özlərindən sonraki hərf ilə birləşirlər. Həm fə hərfi, həm də qaf hərfi. Bu qaydada dəyərli tələbələr yazılırlar. Kəlmənin sonunda gələn zaman isə hər iki hərfdə özündən əvvəlki hərflə birləşirlər və öz əsli şəkillərində, surətlərində yazılırlar. Baxın, fə hərfi öz əsli surətində yazıldı, əlavə olaraq özündən əvvəlki hərflə birləşdi. Həmçinin qaf hərfi də. Qaf hərfi də öz əsli şəklində yazıldı və kəlməyə birləşdi. Dəyərli tələbələr, bax bu həm fə, həm də qaf hərfinin kəlmənin əvvəlində, ortasında və sonunda yazılış şəklidir. Gördük ki, həm fə, həm də qaf hərfi özlərindən sonra gələn hərflər ilə birləşir kəlmənin əvvəlində yazılan zaman. Kəlmənin ortasında gələn zaman isə həm özlərindən əvvəlki, həm də sonraki hərflər ilə birləşirlər. Sonda yazılan zaman isə öz əsli surətlərində yazılırlar və özlərindən əvvəlki hərflər ilə birləşirlər. Allah Teala hər birimizə bərəkət versin. Amin.